Hamıya salam dostlar. Videoya keçməmişdən əvvəl kanalıma abunə olun, videonu bəyənin. Onu da aşağıda qeyd eləyirəm. Deməli dostlar, gördüyünüz kimi bütün qatqısız ətirlərim üçün kampaniya elan edirəm. Bütün 20 milliqram ətirlərə tək qiymət 10 manat. Bu mayın 17-sindən mayın 30-una qədər olan kampaniyadır. Bu videonu da elə mayın 17-si çəkirəm. İndi hal-hazırda gördüyünüz 35 dənə qatqısız, yağlı, premium kateqoriyaya aid olan ətirlərdir. Amma bunu sizə nümunə olaraq göstərirəm. 20 milliqram gördüyünüz ətirlərdir 2 dənə. Biri Dalaldır, biri Creed Aventusdur. Üzərinə də qeyd etmişəm. 20 milliqram ətirdir. Şüşələrin də adını öyrənmək istəyirsinizsə, Armani adlı ətir şüşələridir. Deməli dostlar, bu gördüyünüz iki ətir də 10 manatdır və bütün 20 milliqram ətirlər tək qiymət 10 manatdır. Bu gün mayın 17-sidir. Mayın 30-una qədər kampaniyanın vaxtı var. Buyurub sifariş verə bilərsiniz. Bütün ətirlərə tək qiymət. Və onu da qeyd edim ki, dostlar, yeni bir artım etmişəm. Ətir biznesimin artıq 3-cü ilidir. 3-cü ili tamam olmasına çox az qalıb, daha doğrusu. Və etdiyim artım gördüyünüz kimi burada qızılı rəngdə olan ətir saxlama şüşəsidir. İndi dostlar, bu videonun altında indi hal-hazırda əlaqə nömrəsi qeyd eləyirəm. Bu nömrənin WhatsApp-ı da var. İstəsəz əlaqə də saxlaya bilərsiniz və metrolara çatdırılma pulsuzdur. İstədiyiniz qədər buyurub sifariş verə bilərsiniz. Bunlar 20 millidir. Təbii ki, 20 milliqramlıq ətirlərlə kifayətlənmir. Mənim hal-hazırda 30 milliqram, 15 milliqram, 12, 6 və 25 milliqram olmaqla ətir şüşələrim də var. Hamısı qatqısız premium yağlardır. Buyurub sifariş verə bilərsiniz. Digər videoları da izləyib baxa bilərsiniz ki, mənim ətir biznesim bu günə qədər necə inkişaf yolu əldə eləyib. Əvvəl bilirsiniz ki, dostlar, məsələn bu stent ətir rəfləri məsələn yox idi. Sonra bu ətir qutuları yox idi. Ətir şüşələri çox az idi. Ətir qatqısız yağları çox az idi. Sonra bugünkü artımı da elə misal göstərmək olar. Deməli dostlar, kanalıma abunə olun, videonu bəyənin, sona qədər izləyin. Kampaniyanı yorumlarda da özüm də qeyd eləyəcəm. Sağ olun, salamat qalın. Kampaniyadan yararlanmağı unutmayın. Buyurub sifariş verə bilərsiniz. İzləmədə qalın.